Yuxuda rəngsaz görmək o deməkdir ki, sizə heyran olan pərəstişkarınız olacaq. Lakin o bunu sizə deməyə, ürəyini açmağa cəsarət etməyəcək. Yuxuda işə rəngsazlardan ibarət işçi qrupu götürmək o deməkdir ki, məşhurluğun zirvəsində olacaqsınız. Bir çoxları ətrafınızda dolanaraq sizə yaltaqlanacaqlar. Yuxuda rəngsazların işlərini müşahidə etmək o deməkdir ki, planlaşdırdığınız yeniliklər sizə məmnunluq hissi verəcək. Özünüzə inam və gücünüz artacaq. Yuxuda rəngsaz olmaq həyatınızda gizli şeylərin çox olduğundan xəbər verir. Belə ki, siz dostlarla ünsiyyət qurmamağa meyillisiniz. Yeni tanışlıqlara meyilli deyilsiniz.